Artur Agisyan əslən Gümrüdən olan Fransa vətəndaşıdır. Könüllü döyüşmək üçün Dağlıq Qarabağa gəlib. Lakin Azərbaycan Silahlı Qüvvələrinin onun döyüşdüyü Cəbrayıl şəhərini işğaldan azad etməsindən sonra geri dönməyə qərar verib. Aganisyanın Rusiyanın Novaya Gazeta.ru saytına verdiyi müsahibədən önəmli məqamları Kanal 13 olaraq sizlərə təqdim edirik. Onlar, Ermənistan hökuməti insanları aldadırlar. 18 yaşlı əskəri təkcə avtomatla cəbhəyə göndərirlər. Deyirlər ki, bağışlayın, güllə yoxdur. Bağışlayın, tank yoxdur. Güllə keçirməyən gödəyçə yoxdur. Orada heç nə yoxdur. Ərzaq maşınları gəlir, yolda hər şeyi boşaldır, gedir. Əgər yemək istəyirsənsə, qradın altında 4 kilometr yol getməlisən. Dünən gecə Hadrutda olduq, zabitlər gəlmişdi. Dedilər ki, komandiri mühakimə edəcəklər. O, gecə bütün cavanları yığıb və Cəbrayıldan getmələrini söylüyüb. O, rəhbərliyin əmrinə qulaq asmayıb. Həmin komandir özü bunları dedi. Bunlar cavan uşaqlardır. 10 gündür orduya çağrılıblar və artıq əllərinə avtomat veriblər. Siz nə edirsiniz? Bu uşaq hara gedəcək? Yaxşı, mən hərbi xidmətdə olmuşam. Hərçənd, orada bu da kömək etməyəcək. Avtomat aviasiya və artilleriyaya qarşıdır. Mən orada canlı meydəm. Bizim xəttdə təkcə mənim gözümün qabağında 200 nəfər həlak oldu. Ümumilikdə isə orada minlərlə nəfər ölü var. Bu müharibəyə baxandan sonra başa düşdüm ki, hər şeyi verəcəyik. Onlar Laçını götürmək istəyirlər, ancaq elə köklənirlər ki, Ermənistana da gedə bilərlər deyə Gümrüdən olan Fransa vətəndaşı Artur Agasyan bildirib.